Salam, Azərçay TV kanalında yenidən növbəti doğma istedadlı gənclərlə görüşünüzə gəldim. Hazarın sahilinde korkma, sen korkma. Çaresiz hayata. Qonağımız Ayna Bənddi. Uşaqlar, hamınız hoş gəlmisiniz. Necəsiz? Sağ olun, yaxşı. Qrupun rəhbəri sizsiniz. Lap yaxşı. Təklif edirəm qrupun yaranması haqqında danışaq. Necə oldu bir araya gəldiniz və necə oldu qrupun adını belə seçdiniz? Deməli, biz yuxu qrupunun başçısı və sir qrupunun vokalisti Oktay Abdullayev və İbrahim Eminlən bir rockerin adını seçməkdən konsertinə gedirdik. Sadəcə dəvətnamə gəlmişdik. Yolda gedən əsnada, həmin əsnada biz İbrahim Emin mənə qayıt dedi ki, o davayda sir qrupuna şey lazımdır, alt qrup da lazımdır. Onda mənim qrupam, heç nəyim yoxdur. Sadəcə gitarist fəaliyyətim var, başqa heç nəyim. Mən də fikirləşdim ki, niyə də bu misiyanı üstümə götürməyim də. Dedim, mən bacararam. Dedim, bacararsan dəqiq, dedim, mən bacararam. Elə bu əsnada dedi ki, onda qaydanda danışaraq. Yenə konsert bitdi, qaydırıq evə, həmin situasiya yaşanır, yəni taksidə evə qaydırıq. Və qayıt dedi ki, necə bacaracaqsan, dedim yenə bacaracam. Əminsən? Əminsən. Dedi, bəs uşaqlar, Sumqayıtda biraz roka meyli eləyən uşaqlar o qədər də çox deyil də, əziyyətli oldu. Yəni bu vəziyyətə gəlib çatana kimi uşaqları tapana kimi həqiqətən çox əziyyətimiz oldu. Başladıq biz necə? Sir qrupunun vokalisti Oktay Abdullayev bizdə elektro gitarist oldu. Yəni sol efe elədi bizim üçün. Mən ritm gitarada bir zəhmətkeş dayı deyirik biz ona, Aydın dayımız var idi, barabana keçdi. Yəni belə-belə başladıq yılvari məşqlərə. Sonra jet zaman qadrlar yavaş-yavaş tapmağa başladı. Dost tanış o belə. Başqa, indi gördüyümüz uşaqlar, ilk yarana Ayna Bənddən əsər alaməti yoxdur, bilmənəm bir şey. Sonra yavaş-yavaş dəyişirdi. Əliyini bilmən, bizdə mədəniyyət evi var Zəfər Cabbarlı adına. Orada Oktay müəllimin yanına dərslərə gəlirdi. Oradan tanış oldum. Sonra Aslan mənim 6 illik dostumdur. Bilirəm qabiliyyətini, necə səsə malik olduğumu bilirdim. Sadəcə onun biraz planları var idi, başqa ölkə getmək istəyirdi, ayrı təhsil almaq istəyirdi. Bir gün onun yolda gördüm, dedim ki, dəvət edin, gəl oxuda bizi. Dedim ki, bəs Türkiyə edəcəsin, mən getməliyəm, orada oxumaliyəm. Canın sağ olsun, gedək bir məşqli yer, dostu məşq edin. Gəldi, neysə, o Türkiyə söhbəti yatdı, alınmadı. Dedim ki, bu bir qismət bizlə. Necə yoldan gəlir? Hə, də, yoldan isə apardım, məşq atıram. O da elə sağ olsun, yəni həq istedatlıdır, həm də məsuliyyətdir uşaqdır. Oturur, yəni məşqin eləyəcək, o alınması əzbərdir. Tərlan Nuri, Aslan Nuri, Tərlan Nuri. Tərlan Nuri bizim ən yeni kadrdır. 3 aylıq baraban şiqdir və onun performansını həqiqətən görəcəksiniz. Çox istedatlı uşaqdır. Dayanmadan məşq eləyir 6 saat, 5 saat belə gün ərzində olub barabana vaxt ayırır. Qrupumuzun ən cavan kadrı, ən təzə. Həm Lalə xanımdır, Lalə İsmailova, Lalə xanımı da mən mədəniyyət evində görmüşəm, həmin Zəfər Cabbar adına mədəniyyət evində. Sizdə nə verdi, hansı qrupda dərdiniz? Ukraynyanın səfirliyinin qrupunda. Ukraynyanın səfirliyinin qrupunda fəaliyyət göstərirdi bazı uşaqlarla. Sonradan mən onu gördüm, səsini bəyəndim. Sonra sosial şəbəkə vasitəsində əlaqə saxladım. Sonra gəldi bizim qrupa. Və beləcə qrupuz yarandı. Beləcə qrupumuzun fəaliyyətləri olmuşdu əslində. Seçimdən sonra. Qrupun fəaliyyətləri çox olmuşdu. Sadəcə bu qrupa, bu qrupundakı sastaq, yəni belə. İrəlidə dəyişmək fikriniz olacaq, yoxsa hərəkət də bu sastaqla davam edəcəksiniz? Çünki bizə ən çox
dayaq olan iki insan var idi. Oktay Abdullayev və İbrahim Emin deyə rəhmətə getdi təcəllicə. Onun bir sözü var idi. Həmişə o həyatımda ən vacib söz etmiş. Deyirdi, sənə çox güclü musiqiçi lazım deyil. Sənə insan adam lazım. İnsan tap, o güclü musiqiçi olacaq. Və mən bunun üçün uşaqları hamısıyla tanışam, hamısının insan olduğuna əminəm. Və insan olduqları üçün olduqları qədər qabiliyyətləri var. O qabiliyyətlərindən inşallah yaxşı istifadə edəcək. İnşallah, uğurlar sizə bu yolda. Rock barədə istəyirəm danışaq. Azərbaycanda rock sizcə hansı vəziyyətdədir, necədir? Məmnunsuz mu? Rock daha çox 76-dan 99-2000-ci illərə kimi çox inkişafdaydı Azərbaycanda. Çünki onda düşüncələr də fərqli idi, insanlar da fərqli idi. Texnologiyanın nə qədər xeyri olduğu qədər bir o qədər indi ziyanı görürdü. O vaxt insanların həmin texnologiya yox idi. Musiqiyə, yaradıcılığa, məşğulluğa özünü verirdi. Mənim fikrim budur, mənim şəxsi yanaşmamıdır. İndi o qədər də yaxşı deyil əslində. Çünki niyə dəstək yoxdur? O vaxt hamı qardaş kimi, yoldaş kimi bir-birinə dəstək olurdu. İndi dəstəkdən çox, nə bilim, dəstək görmürəm məsəl üçün. Hamının çünki öz... Bir rocker üçün ən böyük problem maddiyyatdır. Bəli. Yəni, bizim ölkəmizdə belədir. Çünki... Maddiyyat bir rocker üçün yox, hamı üçün bir dəstəkdir. Yox, indi musiqi janrına görə... Təbii ki. Azərbaycanda rock ən... Belə bir dəstəyiniz var sizin, yoxsa? Heç bir dəstəyimiz yoxdur. Hər şey öz hesabımızdadır. Konsertlər veririk. Yəni, bazardığımız qədər xeyriyyə konsertlərində doluruq. Yəni, təmənnasız iştirak edirik ki... Ən azından nəyəsə bir xeyrimiz dəysin. Bak, konsertlərdə çıxışlarınızdan danışdınız. Ən çox harada çıxış edirsiniz? Yəni, sizi dinləmək istəyənlər boyun YouTube-da izlənirsiniz və şərhlərdən də görünür ki, ifa etdiyiniz musiqilər çox bəyənilir. Sizi dinləmək üçün, məsələn, ən çox harada çıxışlar edirsiniz? Məkanın adını verək, yoxsa necə? Ümumi olaraq deyə bilərsiniz hansı? Bizdə daha çox bar və klublardan biraz uzaqıq, daha çox belə konsert veriləcək məkanlarda oluruq. Yəni, bilet sistemi. Uşaqlar, təklif edirəm ilk musiqi nömrəmizi dinləyəsizsən. Hansı mahnını ifadəyəcəksiniz? İlk növbədə yuxu qrupunun Xəzərin sahində mahnısı olacaq. Okey, buyurun. Xəzərin sahilində Xəzərin sahilində Alçalır yarpanları
Nazarın sahilinde. Hazarın sahilinde. Güzel ifa elədiniz. Bir nüansa toxunmaq istəyirəm. Sizdən öncəki qonaqlarımızdan bu mahnəyə müraciət edənlər olmuşdu. Özlərinə belə deyək, öz repertuarlarına uyğun olaraq çox gözəl ifa etmişlər. Eyni zamanda sizin ifanızı çox bəyəndik. Çox gözəl ifa elədiniz. Təbrik edirəm sizi və təklif edirəm biraz nəfəs almaq üçün Azər çayımızdan içə bilərsiniz. Buyurun. Sizinlə davam edək. Sizin ilk professional qrupdur yoxsa daha öncə hər hansı bir professional qrupda çıxış etmişdiniz? Bu ilk professional qrupdur. Daha öncə qrup yaratmaq istədik, amma alınmadı. Ukrayna səfirliyinin qrupuydu. Orada çıxış eləyirdik, amma alınmadı. Və gəldiniz bu qrupa, artıq davam edirsiniz. Bax, coverları çox gözəl ifa edirsiniz. Mən özüm də coverları çox bəyənirəm, çünki mahnıya yeni bir fərqli bir nəfəs gəlir. Mahnıları nəyə görə seçirsiniz? Sözləri sizə yaxındır deyə, yoxsa ifa edən şəxs sizə yaxındır deyə, necə deyə, qəlbinizə yaxındır deyə, hisslərinizi tam anlatır deyə? Əlbəttə ki, həm söz, həm musiqi, yəni bizim yaşantımıza uyğundursa, bizi harasa aparacaqsa bu cover, mən əlbəttə ki, ondan istifadə edəcəm. Biz ən çox yuxu qrupundan istifadə edirik. Çalışırıq ki, yaddan çıxılmasın bu cümlə əsərlər, həqiqətən əsərdir. Xarici mahnılar da olur, türk mahnılar da olur, öz mahnılar. Əsas ana məqsədimiz öz mahnılarımızla aparmalıdır. Öz mahnılarımız haqqında da danışaq. Mahnılarımızın müəllifləri kim olur ən çox? Musiqisini və sözlərini özüm birinci akustik şəkildə yazıram. Sonra təqdim edirəm Aynə bəndə. Aynə bənd hərə bir fikir, hərə bir düşüncə, nə bilim, hərə biridir ki, mənim səsimə bura uyğundur, da bu manieranı eləyə bilərik, məsəl üçün. Belə-belə mahnılar ortaya çıxır, amma söz müəllifi mənəm əsas. Musiqidə amma dəyişikliklər olur. Fikir müxtəlifliyi olur bu belə musiqilər olanda. Son qərar kimin olur orada? Nəyin keçsin? Rəhbər olaraq. Yox, ağıllı fikirə, məsləhətlərə əlbəttə ki, hədd. Sadəcə görürəm, işıq görmürəmsə o fikirdə, ya da ki, mənim hiss elədiyim deyilsə, razılaşmıram. Mən istərdim uşaqlarla da davam edək. Bax, musiqidən əlavə məşğuliyyətini, nə ilə məşğul olursunuz, məşğuliyyətləriniz haqqında danışaq sizinlə? Musiqidən əlavə deyəndə, uşaqlıqda musiqidən məşğulam, yəni mənim öz ixtisasım musiqidir. Boş vaxtlarında ancaq musiqidən məşğul olursan? Bütün günümü demək olar həsr edirəm musiqiyə. Onda gələcəyin daha da paraqlı sənin. İnşallah. İnşallah, buyurun, sizlə davam edək. Musiqidən əlavə Bakı Neft Energetika Kollecində oxuyuram. Əlavə də ki, yalnız dərsdən çıxıb, yəni uşaqlarla qrup şəklində fəaliyyət. Məşqlərimizə davam edirik. Bax, neft sənayesi sahəsi ilə musiqi arasında çox böyük bir fərq var. Haradan yarandı biz sənə bu istedat ki, yox, mən neftdən əlavə, neft kimiyyəsindən əlavə, mən musiqidən də məşğul olmaq istəyirəm?
Yox, bu həvəs... Yəni, yəqin ki, uşaqlıqdan gəlib. Həvəs, hə, uşaqlıqdan gəlir. Muğama falan getdim. Muğam ilə tar idi. Sonra gördüm, istək kitarı yadı deyən. Biraz kitarla məşğul olmasın, sonra mayın əbəndə tanış oldum. Belə-belə yavaşa fəaliyyətlərimiz davam edir bir yerdə. Sizdən nə istə danışaq biz? Musiqidən başqa fəaliyyətim yoxdur. Yəni, təhsil almıram. Təhsil almaq fikrim var, yəqin ki, gələn il. Belə, əsasən işim musiqidən ibarətdir. Yəni, hər gün deyim olar ki, barabanla məşğul olur. Gün ərzində məşqlərinizə nə qədər vaxt ayırırsınız? Bütün günü bir yerdə olursunuz, yox da həftədə müəyyən günlər var ki, bir araya gəlib məşğul olursunuz? Bizdə uşaqların, məsəl üçün, Aslandı İncəsən Üniversitində təhsil alır, 50-di kollecdə təhsil alır. Amma ən çox bizim boş vaxtımız Tərlandı, Lalədi mənim ən çox. Amma yenə dərsdən sonra sağ olsunlar, yəni hər gün vaxt ayırırıq. Hər gün? Hər gün vaxt ayırırıq, hər gün bizdə məşqdir. Məxsus olaraq 6-cı və bazar günləri bu məşqlər 2 qat olur. 6 saat, 7 saat, hətta elə olub ki, saat 12-də, gün orta 12-də gəlmişik, axşam saat 11-də çıxmışıq. Yəni, bu qədər məşq gedir. Niyə? Çünki bir misiyanı öhdəliyə götürməsənsə, onu tam yerinə getirməlisən. Adətən bu qədər, belə deyə də, ağır məşqlər olur, hansısa bir konsertlər və çıxışlar vaxtı. Siz ona hazırlaşırsınız, yoxsa genel olaraq özünüzü belə daha da inkişaf elətdirmək üçün məşqlərimiz? Mən qeyd elədim, bizdə öz mahnılarımız yazılır. Öz mahnılarımız artıq 17-yə gəlib çıxıb. 17 dənə mahnının da hər gün biraz inkişaf etdiyizə, hər gün biraz da olsa inkişaf edirsən musiqidən və yeni qatqılar qoyursun. Qatqıların və inkişafdan sonra daha gözəl və daha səmərəli olur, daha yaxşı olur, nəticəsi gözəl olur. Məqsədimiz nədir? Daha irəliyə getmək və öz musiqilərimizə daha yeni notlar əlavə. Bu da çox gözəl alınır sizdə və təklif edirəm ki, elə yeni notlardan danışmışkən növbəti bir musiqini sizdən alaq. Hansı mahnını ifadə edəcəksiniz? Daha bir yuxu qrupundan gələcək. İbrahim Emin'in yazdığı əsərlərdən biridir, Ölümə çarə yox. Və mənim üçün çox ağır bu məsələ, ümumiyyətlə, hamımız üçün ağırdır. Rəhmət diliyirik Allahdan. Məkanı cənnət olsun və unudulmasın Azərbaycanın da əsas məsələ. Sözlərdə çox yaxşı dərin mənalar var, istifadə edə bilərlər. Yəni, dərinləşmək üçün ənazı lazımdır. Okey, buyurun o zaman.
Sus kaldı. Çox sağ olun. Azərbaycan rockerlarından gəlin danışaq. Kimi dinləyirsiniz ən çox? Yuxunu bilirik. Yuxunun repertuarından gözəl rocklar ifa etdiniz. Sadəcə olaraq başqa. Kral Dünya, Experiment Rock. Sonra Mübariz Tağıyevin Taç Qrupu.
Yeni yaranan best grupla, yeni yaranan gruplardan kimler dinlersiniz? Yeni yaranan tanıştığımız var yani. Yani hörmət tanıştıqla be. Yok. Həqiqətən onların konsertlərini görmüşük deyə deyə. Dədə babadır, Koda qrupu var. Məhəllə var yeni. Onlar tamam başqa janrda ifirlər, reggae dolar. Bu qədər Azərbaycandan rock qrupu adını çəkdiniz. Onların baxın elədikləri yenilikləri nə dərəcədə qəbul edirsiniz? Məncə bir rock qrupunun ən böyük sərvəti onun yaradıcılığıdır. Əgər qrupun yaradıcılığı varsa, yeni nəsə bir nəfəs gətirirsə, niyə də bəyənməyək? Mənim zövqüm başqa ola bilər, amma onun yaradıcılığını hiss edirəmsə, o hissiyatı verirsə səhnədə mənə, mən niyə də böyük-böyük danışım ki, bəyənmirəm. Melomanıq biz. Yəni ki, belə bir söhbət yoxdur. Ancaq rock, ancaq rock, ancaq rock, belə bir söhbət yoxdur. Cazda da qulaq asırıq, bluza da, muğama da hər şeyə qulaq asırıq. Yəni qrupu, Azərbaycandakı rock qrupları. Yaradıcılığı varsa biz böyük dəstəyik. Yox, ancaq coverlərlə gündəmə gəlmək istəyirlərsə, burada bir qınağımız var. Yəni tənqidimiz var belə pis çıxmasın. Tənqidimiz budur ki, yəni istənilən dinlənici coveri dinləmək əvəzinə, yəni açar hansısa bir şəbəkədə onu dinləyər. Onun üçün fərqi yoxdur. Canlı düzdür, biraz aura başqadır, amma yenə də. Sən bu torpaqda böyümüsən, burada qalırsan və yeni bir nəfəs gətirməlisən. Bunu dinləmişsən, bəyənmişsən, okey. Ondan istifadə elə. Öz yarandığın torpaqda, öz doğulduğun torpağına məxsus bir şey qat. Sinxron bir şeylə və sintez et və bir şey, yaradıcılıq, yəni ortalığa bir bəhrələnə biləcək. Məsələn, belə bir şey. Dünya rokundan kimləri dinləyirsiniz? Deep Purple, Led Zeppelin, Old School-a daha çox qulaq asırıq. Deep Purple, Led Zeppelin, Scorpions, Alman qrupu. Daha çox klassik rock, amma həqiqətən də zənginliyi olan musiqini dinləyirik. Yəni bunlar. Bu gün Azərbaycan rokunda verilişin əvvəlində də dediniz, problemlər var. Nə kimi problemlər var? Bax, sizə görə problemlər nədir? Rock qrupunu əsas məsələ yaradıcılığı. Məndə nəsə o çox güləşmiş mövzuya bilmirəm, amma ki irəliləmək istəyiriksə, çiyin-çiyinə irəliləmək istəyiriksə, yaradıcılığa əl atmalıyıq. Ancaq cover ilə bu iş olmayacaq. Heç bir yerə gəlməyəcək. Bir məsələyə toxunmaq istəyirəm. Biz gün ərzində baxırıq xəbərlərə, orada görürük ki, 70%-90% uşaqlar qəbul imtahanından kəsildi. Niyə kəsildi? Musiqi janrı zövqü nə idi bu uşağın? Aşağı musiqilərə qulaq asırdı. Musiqi ümumiyyətlə beyni inkişaf etdirən bir məhsuldur. Sən bu uşaq aşağı bayağı musiqiyə qulaq asandan sonra necə bu hansı bir universitetə qəbul ola bilər, hansı dərəkan sahib ola bilər? Və bizim problemimiz odur ki, öz PR-ımızı, öz musiqimizi rock nə olsun ki, hansısa bir başqa dövlətə məxsusdur. Sözə bizdə elə bir qabiliyyət var ki, biz istənilən dili tez qavrayıb və onu danışa bilərik. Musiqidə də eləyik. Yəni ki, biz istənilən musiqini özümüz küləşdirə bilərik. Ana nimaları qorumaq şərtini. Niyə də bu kütləni dəyişməyək? Niyə də bunu çin-çinə eləməyək? Qarşı-qarşıya durmayaq, çin-çinə bir mübarizə aparaq. Az öncə qeyd elədiniz ki, sizin 17 ifanız var. Yazdırmısınız mı mahnıları, yoxsa yox? Çünki ümumilikdə, məsələn, çox rock qrupu var ki, deyir, biz mahnılarımızı yazdırmarıq. Siz yazdırmısınız, yoxsa yazları var mı, yoxsa? Yazdırmaq üçün maliyyə lazımdır. Maliyyə hələ o səviyyədə deyil. Ona görə də hələ ki, yəni professional yazılış hələ ki yoxdur. Problemlərdən, ümumi problemlərdən danışdıq. Mən təklif edirəm texniki problemlərdən danışaq. Sözsüz ki, bir qrup üçün texniki problemlərin olmaması qeyri-mümkündür. Nə kimi texniki problemləriniz var? Problemlər alətlərdən zərb aləti dəyişilməlidir, məsəl üçün. Yeni alsaq belə, yəni işlənmiş alət idi. Akustik sistemimiz yoxdur, məsəl üçün. Alətlərin hamısını bir mikşerə qoşaq və oradan səsləndirək. Elə bir şəraitimiz yoxdur. Məsəl üçün, uşaqlar mikrofonsuz məşq edir. İndi rotiyərlərin gitara üçün məxsusu bir pedal bordları olur. Pedal bordlarımızda əksiliklər çoxdur.
Yani var belə bir şey. Problemlər var. Peki bu problemləri çözmək üçün nələr düşünürsünüz? İlərdə bir layihə edəsiniz vəsait əldə etmək üçün, yoxsa necə? Başqa seçənək yoxdur. İşimiz musiqidir. Ancaq çalışıb konsertlər. Çünki siz musiqiyə də belə deyək də ödənişlə almırsınız deyə o baxımından da hardasa qənaət edirsiniz. Yəni bu konsertlər vasitəsilə, çıxışlarınız vasitəsilə gəlir əldə edirsiniz yəqin ki. Konsertlər vasitəsilə gəlir əldə edirik. Amma xeyriyyə konsertlərində də oluruq. O öz adı üstündə xeyriyyə konserti. O qədər də çox deyil konsert. Yəni ki, bəzi dostlar var, köməklik edirlər, məkan ayırırlar. Yenə akustik sistemimiz yoxdur. Çıxırsan, iştirak edirsən, yəni konserti verirsən, sadəcə akustik sistemin hamısı maliyyədir. Yerdir, maliyyədir, hamısı. Baxırsan ki, axırda belə də böyük summa qalmayıb. Yəni bu sən heç idarə eləmir. Yəni bu səviyyədə deyim, görürsən ki, yemək pulun və yol pulun qalıb. Sadəcə. Başqa heç. Bax, qrup olaraq qarşınızdakı hədəf nədir? Çünki normalda bir işə başlayanda, hədəfsiz irəliləyəndə anlamaq olmur ki, yolun hara qədərdir. Amma hədəfi qoyanda bilirsən ki, səmtin o səmti doğru, iri addımlarla, gicili olaraq da addımlayacaqsın. Amma sizin hədəfiniz nədir? Məsələn, bir neçə il sonra özünüzü harada görürsünüz, necə təsəvvür edirsiniz? Təbii ki, sizinə dediyimiz kimi hər şey... Məqsəd deyək də, məqsəddən asılıdır. İnsan qarşısına bir məqsəd qoymalıdır ki, yəni o yolu daha belə motivasiyayla hərəkət edəsin. Çünki məqsədin olmayacaq, gedəcəsən, bilmirsən, hara gedirsən. Bizim Alazda qrup olaraq ən birinci məqsədimiz öz yaratdığımız, yazdığımız mahnıları professional şəkildə, studiya şəraitində yazıb, albüm çıxardıb təqdim eləməkdir. Sonrasında ki, yavaş-yavaş iştirak elədikcə, oxuduqca, mahnılarımızı bıraxdıqca, tanındıqca görəcək. Hər hansısa bir cavab vermək istəyirsə, buyurun. Bizim əsas məqsədimiz insanların fikrini dəyişməkdir, yəni insanlara doğru yolu göstərməkdir. Yəni, bayağı mahnılardansa onlara doğru yolu göstərib, roka qulaq asmalarını tövsiyə edirik. Məqsədimiz əsas budur. Niyə rok? Çünki bu janrda bir drive var, yaşantıda. Çox adam səhv başa düşür bu mövzunu. Rock, bəli, protesto janrıdır. Amma nəyi protesto? Məsəl üçün, sən kimsə yolu zibirləyir, sən onu protesto edə bilərsən, bu yolunu zibirləyirsən. Sən axı insansan, sənə şuurun var. Sən onun qabını atmalısın, zibir qutusunu atmalısın. Kimsə hansısa bir yazıq heyvanı yaralayır, kəsir, doğruyur. Niyə doğruyursan? Sən insansan, şuurun var, insansan. O ada addım-addım irəliləmək əvəzinə biz o pillələrin daha da düşürük. Yəni, protesto edirik biz. Nəyə protesto edirik? İnsan olmalı. Çünki indiki dövrdə özünüz də yaxşı görürsünüz, özünüz də yaxşı hiss edirsiniz ki, çox qeyri-insanlaşma gedir. İnsanlar robotlaşır, hər şeyə çox soyuqqanlıqla qarşılayırlar, hər şey. Rock isə bunu drive ilə, biz rockda drive ilə bunu protesto edirik insanlara. Barlarda və publarda çıxış eləmirsiniz, amma bugün gənclərin çoxu o tip yerlərdə çıxış etməklə özünə dinləyici qazanır. Siz necə bu tip yerlərdə çıxış etmirsiniz? Düzünü desək, yəni təkliflər o qədər çox deyil, bəlkə də tanınmırıq o qədər, əcədə bilmirəm. Təkliflərə açıq olsa, niyə də olmasın? Təklif gəlsə, çıxış edərsiniz. Əlbəttə ki, mən öz musiqimi yazmaq üçün mənə maliyyə lazım. Maliyyə lazımdırsa, sənə haradasa çıxış eləmək lazım. Təbii. Pul qazanmalıyıq. Öz yazdığım musiqilərlə biraz çətindir əslində barda, pubda pul qazanmaq. Çünki hər insan yeni nəyəsə duyanda onu bir dəfəmə qəbul edə bilmir. Bir müddət lazımdır, biz bunları bıraxmalıyıq. İnsanlar onu yavaş-yavaş mənimsəməlidir ki, sonra bizi bəyənsin. Əlbəttə ki, onun üçün də coverlərə ən çox üstünlüyü verirlər publarda və barlarda. Amma mənim əsas məqsədim publarda da, barlarda da öz mahnılarımızla yeni bir işıq gətirilməkdir. Son olaraq, hansı mahnını ifa edəcəksiniz bizim üçün? Son olaraq öz bəstəmiz olacaq. Hətta ən axırıncı yazdığı mahnılardan biridir. Qocaldım.
Çox sağ olun uşaqlar, bugün bizim kanalımıza qonaq oldunuz. Həqiqətən də kanalımıza bir fərqli rəng qatdınız. Heç vaxt qocalmırsınız, qocalsanız belə səhnədə qocalın. Bu səhnədə saçınız ağardın. Amma siz heç vaxt qocalmayın, çünki Azərçay Tip kanalını izləyəcəksiniz. Əminəm ki, pozitiv enerji ilə sizinlə sağollaşırıq. Çünki gələn həftə yenidən kanalımızda görüşəcəyik. Özünüzə yaxşı baxırsınız. Hələlik. Thank you.
özüm.